Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün haberleri təqdim edir. Bunun için onlar laboratoriya sıçanları üzerinde sink elektrodları olan küçük elastik bataryanı sınaqdan keçiriblər. Bu bataryalar şişin etrafına sarılarak xərçəng hüceyrələrinin mühitindən oksigeni sorur. Ənənəvi müalicəyə əlavə olarak eksperimental prosedura məruz qalan sıçanlarda xərçəng hüceyrələri 2 hafta ərzində 90% ölüb. Ancaq eyni zamanda bəzi hallarda xərçəng hüceyrələri sadəcə hipoksik ola bilər, yəni aşağı oksigen səviyyəsində inkişaf edir. Buna görə də bu cür şişlərin nüvəsi onların xarici təbəqələrindən daha aşağı oksigen səviyyələrində mövcud ola bilər. Şanxaydakı Fudan Universitetində material alimi Enjiaoxia qeyd edir ki, azalmış oksigen səviyyələri iki tərəfli təsir göstərə bilər. O qeyd edir ki, bu halda xərçəng hüceyrələrinin bir qismi sağ qala bilər, lakin onları məhv etmək üçün nəzərdə tutulmuş immun hüceyrələri ölə bilər.